Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahir-Rahmanir-Rahim. Elhamdülillahi Rabbil-Alamin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm və onun əhl-i beyti əsablə üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi qorusun. Baxın, oruc nə gözəl bir ibadətdir. Lissaa'i mi farhatan. Oruçta iki sevinç vardır. Farhatun inde fitrihi yani orucu açtığı zaman sevinç, bir de Allah'la görüşen zaman sevinci. Ne demeydi orucu açtığı zaman sevinç? Çünkü insanın nepsi yemeye, içmeye meillidir. <laughs> yani Allah insanı böyle yaradı. Ama bir müddet Allah için terk eder yemeyi, içmeyi. Sonra icazesi verilen vakti sevinir. Yəni nəfsə sevinir. Yemək yeyəcəyi. Allah üçün nə etmişdi? Bunu tərk etmişdi. Subhanallah. Nəyə görə Allah üçün tərk edib yemeyini, içməyini? Baxın ona görə də nədir? Oruc əsnasında insan dualarını artırmalı. Nəyə görə? İnni li saimi, yəni orucdan üçün deyir. Oruc açdığı anda duaları qəbuldur. Bir də bütün Ramazan boyu Yəni oruc əsnasında bütün dualar qəbuldur. Sadəcə iftara vaxta aid deyil. Bəzən deyirlər ki, ancaq iftar vaxtına. Xeyr, bütün oruc əsnasında nədir? Dualar qəbuldur. Ona görə insan orucunu necə əməl etməlidir? Qorunmalıdır. Nədən? Qeybətdən. Baxın deyək ki, Əbul Əliyə təbiənlərdən birisi: "Əssaimu fi ibadatin ma lam yaqtam ahadan wa in kana na'iman ala firashi." Oruçdan insan əgər kimsənin qeybətini etmirsə, yatağında yatdığına görə belə savab qazanır. Orucunu qoruyur. Yəni Ramazan əsnasından dincəlirsən. Sənin yatmağın belə ibadətdir. Nəyə görə? Çünki öz nəfsini qeybətdən qorudun. Dedi ki, nə gözəl bir ibadətdir ki, yatağımda yatıram, amma mən nədir? Savab qazanıram. Ona görə oruçdanın gecə, gündüz ibadət içərisindədir və duaları qəbuldur. Oruc əsnasında həm də orucunu açdığı zaman neyə görə? Çünki orucasan əslində səbr edir, yeməy yəndə şükr edir Allah təalaya. Baxın nə gözəl bir nədir orucun mənası. Allahım sən bizləri müvəffəq elə, dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır. Allahım sən bizim gözəl vətənimizi qoru. Gözəl Ramazanımızda gözəl vətənimizə gözəl keçirəy. Allahım sən şəhidlərimizə qəndi-qəndi rəhmət elə, ordumuza güc-qüvvət ver. Amin.